Mən ağzını övməliyəm, gedib oğurluq eləməliyəm və yaxud da üz istəyirəm dönə-dönə. Özümü axıncıya qoyub söz aparıb söz getməliyəm, kimisə torbasını tikməliyəm. Bu nə düşüncəsizlikdir, bu nə təfəkkürdür, mən başa çömürəm. Əsgərov Sərdar 2-ci qrup gözdən əlil kimi Mingəçevirin icra başçısı İlham İsmayılova iş üçün müraciət etdiyini bildirir. Vətəndaşın iddiasına görə icra başçısı ona əmək qabiliyyətinə adekvat olan iş verməyib. Şəhər sakini bu haqda dəfələrlə İlham İsmayılova məktubla müraciət etsə də məktubları cavabsız qalıb. Salam əziz kanalın izləyicilər, hər birinizi salamlayıram. Sizinlə mən Mingəçevir şəhər sakini Əsgərov Sərdar Məhəmməd oldu. Bir üçün də açacağım mövzu özümlə bağlıdır. Belə ki, Mingəçevirin şahı olan, xanı olan icra başçısı İlham İsmayılovun şəxsən özünə işlə bağlı müraciət ünvanlamışam ki, mən 2-ci qrup əlil olduğum üçün işləmə qabiliyyətim bir o qədər güclü olmadığı üçün, yəni, belə deyək, 2-ci qrup gözdən əlil olduğum üçün, mənə həkim icazı vermədiyi üçün mən də ona müraciət elədim ki, məni ya nəzarətçi kimi və yaxud da ki, briqadir kimi yaşlılaşdırma sanitar təmizlik idarəsinə və yaxud da ki, mənzil kommunal təsərrüfatı istehsalat birliyinə və yaxud da ki, mənzil abadlaşdırma idarəsinə ya briqadir ya da ki, nəzarətçi kimi işə götür. İlham İsmayıl isə öz növbəsində məni məşğulluq idarəsində, Mingəçevir şəhər məşğulluq idarəsində yönləndirdi ki, get, orada sənə uyğun iş varsa, səni işinə təmin edəsən. Mən də gəldim həmən məşğulluq idarəsində, amma çox təəssüf olsun ki, mən oraya gəlməklə, oranın sədr mavini mənə dedi ki, çox təəssüf olsun ki, sənə uyğun burada iş yoxdur, çünki sən 2-ci qrup gözdən əlilsən, yük qaldırmaq sənə olmaz, həqiqədən də həkim icazı vermir. Mən sən ən yaxşısı İlham İsmayılovun üzərinə yenidən məktub göndər, elektron məktub göndər, səni özü daimi işçi kimi işə götürsün. Amma çox təəssüf olsun ki, mən hələ, belə deyək, 2-ci dəfə elektron məktub göndərməyə baxmayaraq, hələ də İlham İsmayılov Mehdixanoğlu, Mingəçevirin şahı xanı olan İlham İsmayılov ülkünü hələ də susmaqda davam edir. Bilmirəm nə vaxta kimi bu davam edəcək. Mən də buradan ölkə başçısı Prezident İlham Əliyevə səslənirəm ki, sizin səlahiyyətli nümayəndəniz olan, özünü şah kimi, xan kimi aparan İlham İsmayılov Mehdixanoğlu büyüşündə mən Azərbaycan Respublikasının vətəndaşı olaraq, Mingəçevir şəhər sakini olaraq ona müraciət ünvanlamışam ki, mən 2-ci qrup əliləm və mənə yüngül işlə təmin elə, çox təəssüf olsun ki, mənə yola vermək kampaniyasından keçirir. Yəni, bu adam mənə işlə təmin eləmək niyyəti yoxdur. Mən də şəxsən İlham Əliyev Heydər oğlundan xayiş edirəm. Cənab Prezident, hörmətli Prezident İlham Əliyevdən xayiş edirəm ki, məni ciddi tapışırıqla İlham İsmayılova ciddi tapışırıq verəsiniz ki, yəni mənə işlə təmin eləsin. 2-ci qrup əli olduğum üçün işləmə qabiliyyəti məhdud olduğu üçün, yəni belə deyək də ağır iş götürə bilmədiyim üçün məni nəzarətçi kimi və yaxud da ki briqadir kimi işə qəbul eləsin və yaxud da ki Azərbaycan Respublikasının vətəndaşlığından xaric eləsin. Mən buradan səslənirəm dövlət başçısına. Mən dövlət başçısına səslənirəm ki, hörmətli prezident, mən üzr istəyirəm, hər bir kəsim üzr istəyirəm ki, böyüklərimizdən üzr istəyirəm ki, mən öz ailəmi, uşaqlarımı necə dolandırım? Bir üçündə, əgər bu adam məni işlə təmin eləmirsə, mən necə dolanmalıyam? Acını ölməliyəm, mənim evladım acını ölməlidir, sabahın əskəridir bu adam. Bu uşaq sabahın əskəridir, sabah günü qapımı döyə deyəcəsiz ki, oğlunu əskər ver, mən necə verim bunu əskəri? Əgər bir üçündə hər hansı belə deyək ki, onun təminatını təmin eləyə bilmirəmsə, İlham İsmayılovun belə deyək ki, haqqabazlığı ucbatından mən acını övməliyəm, gedib oğurluq eləməliyəm və yaxud da üz istəyirəm dönə-dönə, özümü axıncıya qoyub söz aparıb söz getməliyəm, kimisə torbasını tikməliyəm, bu nə düşüncəsizlikdir, bu nə təfəkkürdür, mən başa çömürəm. Mən buradan İlham İsmayılov, sənə səslənirəm.
Sən evlatlarına haram yolla yedizdirdiğin pul, birincisi haram olsun, ikincisi ki, onun yedizdirdiğin pulu, yemeği mənim de evladım mümkün istəyir ki, yaxşı yaşasın. Mənim de evladım istəyir ki, mümkün de yaxşı geyinsin, gəlsin və mümkünü yaxşı yesin, yaxşı qidalansın. Sən evladın mümkünü haram yolla yiyirsə, mən halal yolla işləyib evladıma baxmaq istəyirəm, mümkün de belə deyək, əlli olduğum üçün də mənə iş vermirsən. Niyə? Şikayətlə bağlı qarşı tərəfin də mövqeyini dinləməyə hazırıq.